Əmək haqqılarında artımlar olacaq. Dövlət büdcəsində sosial xərclərin artırılması ilə vətəndaşların da rifahının yaxşılaşdırılması üçün addımlar atılacaq. 2026-cı ildə sosial təminat tədbirləri prioritet məsələ olacaq. Bu, hər il təşkil olunan bir məsələdir. Adətən, orta əmək haqqı müəyyən olandan sonra il ərzində baş vermiş artım indeksləşdirilir və həmin artımın məbləğində əmək haqqlarına və pensiyalara əlavələr olunur. Bu ildə həmin artım bildiyimiz kimi 1170 manat civarında planlaşdırılır. Əvvəlki ilə nisbətən 9,2% fərqlə həm sosial müvazinatların, həm eyni zamanda maaşların artımı gözlənilir. Artım həm dövlət sektorunda çalışanlar üçün, həm pensiya və müvazinat alanlar üçün tətbiq olunacaq. Qiymətləndiricilər Cəmiyyətinin sədri Vüqar Orucun sözlərinə görə xidmət sahələrində də qiymət artımı gözlənilir. Özəl sektorda çalışanların maaş artımı isə həmin şirkət və ya sahibkarların özləri tərəfindən həyata keçiriləcək. Həm ərzaq məhsullarının, həm qeyri-ərzaq məhsullarının, yanacağın qiymətinin və digər istiqamətdə xidmətlərin dəyərinin hər ildə artımı baş verir. Və bu artım özü-özlüyündə müəyyən mənada inflyasiyanı da yaradır. Təqribən hər il vətəndaşların ailə büdcəsi 15-20% civarında daha çoxalır və artır. Bu da qiymətlərin artımından və əlavə, belə deyək ki, xərclərdən yaranan artımdır. Ona görə də düşünürəm ki, təkcə indekslə yox, eyni zamanda minimum əmək haqqının artırılması istiqamətində də addımlar atmaqla vətəndaşların aylıq əmək haqqısının yüksəldilməsi istiqamətində müəyyən tədbirlərin görülməsi vacibdir. Mütəxəssis deyir ki, ilk növbədə minimum əmək haqqı artırılmalıdır. Hazırda 400 manat olan məbləğ rəsmi şəkildə 675-680 manat aralığında olarsa, bu zaman maliyyə fəaliyyəti şəffaflaşmış olar. Həm də vətəndaşlar rəsmi şəkildə əmək haqqlarını daha yüksək məbləğdə ala bilərlər. Qeyd edək ki, 2026-cı ildə dövlət büdcəsindən sosial istiqamətə 17,1 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub ki, bu da büdcə xərclərinin 41%-dən çox deməkdir. Minaya Zaman Vüsal Cəfərov, Xəzər xəbər.